Metronun Həzi Aslanov Dərnəgül marşrutu üzrə hərəkət edən qatarda sərnişinin halı pisləşib. Bununla bağlı maşinistə daxil olan məlumat əsasında dərhal tədbirlər görülüb. Bu barədə Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, dispetçerin müvafiq tapşırığına uyğun olaraq Qara-Qarayev stansiyasında sərnişin qarşılanıb. Təcili tibbi yardım xidməti çağırıb. İlkin ehtimala görə 60-65 yaş aralığında olan kişi sərnişinə ilkin yardım göstərilib. Təcili yardım briqadası gələnə qədər sərnişin vəfat edib.